Salam, dəyərli izləyicilər, hədəfin növbəti buraxılışını təqdim edirik. Azərbaycan Cənubi Qafqazın ən sürətli inkişaf edən ölkəsi və iqtisadi baxımdan da məhz Azərbaycan Cənubi Qafqazın 64% iqtisadiyyatına sahibdir. Hansı mənbələr hesabına biz bu nailiyyətlərə sahib ola bildik? Bu istiqamətdə müzakirələr aparacağıq və bundan sonra Azərbaycan iqtisadiyyatını nələr gözləyir? İstərdik ekspertlərlə müzakirəmizi aparaq və qonaqlarımızı təqdim etmək istəyərdik. İqtisadi İstihdamların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru müavini Ramil Hüseyn, salamlayırıq sizi. Və İqtisad Elmlər Namizədi, Dosent Afaq Hüseyin və İqtisadçımız Fuad İbrahimov. Xoş gördük sizi. Elə istəyərdik ki, rəqəmlər, infografik üzərində biz müzakirələrimizi aparaq. Və Ramil müəllim, ilk olaraq Azərbaycanın makroiqtisadi göstəricilərini istəyərdik. Diqqət yetirək, ötən 20 il ərzində. Buyurun, rəqəmləri biz təqdim edirik. İstəyərdik bunun üzərindən müzakirələri aparaq. Ümumdaxili məhsul. İlk olaraq 123 milyard dollara çatıb, 7 milyardın üzərində, son 20 il ərzində. Hansı mənbələr? Əslində, çox yaxşı bir infografika göstərirsiniz və bizim saatlarla danışdığımız izahımızı bu infografika göstərir. Aydın şəkildə 2003-cü ildən 23-cü ilə qədər Azərbaycanın iqtisadi baxımdan haradan haraya gəldiyini göstərir ki, yəni ölkə iqtisadiyyatı 3.6 dəfə böyüyübdür. Burada real rəqəmlərdir, real artım ifadəsində və bu nə deməkdir? Yəni, Azərbaycan, sizin də qeyd etdiyiniz kimi, Cənubi Qafqaz iqtisadiyyatının üstdə ikisini təşkil edən bir iqtisadiyyata sahibdir və son 20 ili dinamik olaraq artım nümayiş etdirmiş bir ölkədir. Məhz bu artımı biz növbəti mərhələdə insanların həyatında hiss etməsinə nail olmuşuq. Ən böyük bu 123 milyard manatlıq ümumi daxil olan bir ölkənin nailiyyəti isə şübhəsiz ki, 44 günlük vətən müharibəsi idi ki, məhz Azərbaycanın bu iqtisadi artımı nəticəsində regionun super dövləti olmasını, yəni Cənubi Qafqazın sübut elədi, öz torpaqların azad eləmək iqtisadi gücünə sahib oldu. Eyni zamanda həmən əraziləri məhz öz resursları ilə bərpa etməyə başladı. Yəni, 7.1 milyarddan 123 milyarda çatmağımızın nəticələridir ki, biz bunu real həyatımızda hiss edirik. Yəni, bizim Cənubi Qafqazın ən güclü dövləti olmağımızı və bunu fakt olaraq hər bir sahədə sübut eləməyimizdir. Başqa bir nüans da qeyd etmək istəyirəm ki, indi növbəti mərhələdə qeyd edəcək, bu artım nəticəsində, bu 20 il müddətində Azərbaycanda yoxsulluq səviyyəsi ciddi şəkildə azaldı. Yəni, bu 46%-dan 5%-ə qədər azaldı. Bu, bizim ümumi daxili məhsulumuzdakı artımın, vətəndaşların hiss etməsinin göstəricisidir ki, indi biz növbəti infografika baxsaq, burada adam başına ümumi daxili məhsul rəqəmləri də var və buradan gördüyünüz kimi, 20 il ərzində. Üzr istəyirəm, adam başına düşən iqtisadiyyatla bağlı, ümumdaxili məhsul istehsalı ilə bağlı rəqimləri toxunacaq. İstərdik deyəcək, iqtisadçıların fikirlərini öyrənək. Fuad müəllim, siz necə düşünürsünüz? Hansı mənbələr hesabına Azərbaycan iqtisadiyyatı son 20 ildə 3.6 dəfə artdı? Ramil müəllim çox detallı şəkildə qeyd elədi. Bizim ən azından ümumdaxili məhsulun səviyyəsini artım, belə deyək, tempini də 3.6 dəfə. Həlbəttə ki, ilk növbədə onu qeyd etmək lazımdır ki, bu günlərim Azərbaycan, yəni əslində bu 90-cı illərin ortalarında baş vermişdi. Ən böyük bizim iqtisadi cəhətdən qabiliyyətimiz ondan ibarət idi ki, biz zəngin təbii sərvətlərimizi iqtisadi dövrəyə cəlb edə bildik. Bugün biz bir çox ölkələrin misalında onu göstərə bilərik ki, bu prosesi həyata keçirə bilməyən nəhəng ölkələr var. Hər cəhətdən Azərbaycandan bəlkə qüdrətli, ərazi baxımından, əhalinin sayı baxımından, tarixi baxımından. Ancaq ki, bu yanaşma, bu qabiliyyət bizim ən zəngin təbii sərvətlərimizi iqtisadi dövrəyə cəlb etdi və bugünəm o cəlb olunmuş, iqtisadi dövrəyə cəlb olunmuş zəngin təbii sərvətlərimizdə bu rəqəmləri günlərim Ramil müəllimin simasında bizə göstərməyə imkan yaradır. Abxanım, sizcə bu nailiyyətlərdən biz istifadə edə bildikmi real imkanlar səviyyəsində? Ümumiyyətlə, Rasim müəllim, Azərbaycanın ümumdaxili məhsulunun bu səviyyə artması Azərbaycanın 20 ildə şanlı bir inkişaf yolunu göstərir və qeyd edim ki, burada təkcə neft sektoru yox, həm də qeyri-neft sektorunun inkişafı önəm kəsb edir. Belə ki, 20 illik dövrdə Azərbaycanda qeyri-neft qaz ÜDM-nin həcmi 5 milyard dollardan 41.1 milyard dollara qədər artıb. Faktiki olaraq bu 8 dəfə qeyri-neft sektorunun artmasına gətirib çıxardı və nəticədə bugün Azərbaycanın ÜDM-nin müxtəlif sahələrinə diqqət yetirsək, biz burada sənaye ilə paralel olaraq digər infrastruktur sahələrinin, nəqliyyatın,
kənd təsərrüfatını və digər sahələrdə də inkişafın getdiyini görmüş olarıq. Ən maraqlı fakt ondan ibarətdir ki, bunların hər birində artım müxtəlif ölçülərdə olub və kənd təsərrüfatında əgər bu 2 dəfə baş veribsə, mən deyərdim ki, bu informasiya və rabitə sahəsində 18 dəfəni vurub keçib və nəticə etibarilə ümumdaxili məhsulun tərkibində olan müxtəlif sahələrin istehsal etdiyi məhsul və xidmətlərin həcmində ilbə-il artım müşahidə olunur. Və bu artımın müşahidəsi bizə imkan verir ki, deyək ki, Azərbaycan artıq inkişaf etmiş bir dövlət. Afakam, iqtisadiyyatın digər sektorlarına keçəcəyik, sizə də sualımız olacaq. Sizləri Ram müəllim, siz adam başına düşən ÜDM, biz digər ölkələrini müqayisə edəcək. Sizə bir nüans deyim də, ümumiyyətlə 2003-cü ildən 23-cü ilə qədər Azərbaycanın əhalisi 8 milyondan 10 milyona qədər artıb, yəni 10,2 milyon nəfər olmuşuq. Yəni bu müddətdə bizim əhali dinamik olaraq artıbdır. Yəni bizim, məsələn, Cənubi Qafqaz deyil ölkələr var ki, orada əhali hətta azalıb bu müstəqillik illərində artıra bilməyibdir. Amma Azərbaycan həmsinin əhalisini artırır. Buna paralel olaraq da adam başına düşən ümumi daxili məhsul artır. Və bu da onu göstərir ki, ölkəmiz qarşıya qoyduğu ən ciddi məsələlərə nail olur. Sizə, yəni, bundan əvvəl ümumi daxili məhsulumuza baxdıq, adam başına baxdıq. Bu rəqəmlər bəlkə də quru gələ bilər, amma bu 123 milyard manatlıq ümumi daxili məhsula nail olmaq o deməkdir ki, Azərbaycan həm də dünya miqyaslı bir dövlətə çevrilib. Artıq bunun resursları var. Bu günlərim Azərbaycan qlobal miqyasda ən böyük tədbirləri təşkil eləmək üçün özünün resursu və imkanları var. Sizə mən real bir faktı danışım. Əslində bir qədər mövzudan kənar deyil. Əslində, real vəziyyətdir bu. Tamaşaçımız da maraqlı olar. Mən postsosial ölkələrinin birinin keçmiş İqtisadiyyat Naziri ilə görüşürdük Bakıda. Deyir ki, Eurovision mahnı müsabiqəsində bizim nümayəndə iştirak edəndə ən böyük qorxunu İqtisadiyyat Nazirliyi çəkirdi. Sual verdik nə üçün? Deyir, biz deyirdik ki, orada bizim nümayəndə qalib olsa, onu harada keçirəcək? Onu keçirmək üçün bizim imkanımız, yerimiz varmı? Deyir, yəni postsosial ölkəsidir, Avropada yerləşən ölkə. Deyir, biz o iqtisadiyyatımız onu gücü çatmırdı ki, o qalib olsaq orada o tədbiri keçsin. Amma fikir verirsiniz, Azərbaycan ən nəhəng tədbirləri keçirmək gücündədir. Hətta bu il qlobal miqyasda ən böyük tədbirə ev sahibliyə edəcək. Yəni, bu 20 ildə Azərbaycan hansı nöqtədən, hansı nöqtəyə gəldiyin bu rəqəmlər göstərir və digər rəqəmlərimizdə də biz görəcəyik ki, ümumi daxili məhsulumuzun artması ilə yanaşı pensiyalar, sosial müavinətlər, digər ödənişlər də artırdı və bu iqtisadiyyatımızda bir-birinə bağlı da hər biri. Məsələn, çox gözəl bir göstəricidir ki, Mərkəzi Bankımın valyuta ehtiyatı bu müddətdə 0,8 milyardan 11,6 milyard manata çatıb. Bu tək Mərkəzi Bankındır. Ölkəmizin ümumi valyuta ehtiyatı isə artıq 69 milyard dollar olubdur. Yəni, 20 illik bir müddətdə biz bütün problemlərlə bərabər bu məsələləri həll etmişik, torpaqlarımızı işğaldan azad etmişik. Eyni zamanda resurslarımızı qoruyaraq 69 milyard ABŞ dolları dəyərində valyuta ehtiyatına sahib olmuşuq 20 illik müddətdə. Bu həm də o deməkdir ki, iqtisadi inkişafla yanaşı Azərbaycan mövcud potensialından, resurslarından maksimum şəkildə səmərəli istifadə edibdir. Həmçinin bu göstəricilərimiz bizim tək bu günə yox, artıq gələcək üçün də nəzərə alaraq iqtisadiyyat qoymaq, iqtisadiyyatın yeni sahələrinə investisiya qoymaq imkanları verir ki, artıq bildiyiniz kimi Azərbaycan tək öz ərazisində yox, qonşu dövlətlərdə Türkiyə başda olmaqla investisiyalar qoyub, böyük layihələr icra eləyir. Və bu göstəricilər, bu inkişaf bizə ona verdi ki, biz Bakı-Tiflis-Ceyhan kimi bir kəməri reallaşdırdıq, ondan sonra Avropa bazarına qat çıxartdıq və yeni bir layihə üçün Xəzər-Avropa yaşıl enerji dəhlizinin reallaşdırılmasına hazırlığımızı bildiririk. Bunun hamısı Azərbaycanın bu 20 illik inkişafı və bu resurslarının göstəricisidir ki, yəni Azərbaycan artıq 2000-ci illərdən əvvəlki resurs və yaxud borc alan ölkə deyil, artıq Azərbaycan borc verir. Növbəti rəqəmlərə baxanda görürük ki, Azərbaycan dünyanın inkişaf etməkdə olan bir çox ölkələrinə maddi dəstək göstərir. Bir sual yaranır. Biz biraz əvvəl ümumi daxili məhsul istehsalına diqqət yetiririk. Ümumiyyətlə, makroiqtisadi göstəricilər və valyuta ehtiyatlarına nəzər yetirdik. Mən istərdim, Fuad bəy, sizin üçün bu nə anlam daşıyır? Yəni, strateji valyuta ehtiyatlarının artımı, eyni zamanda ümumi daxili məhsul istehsalının artımı, bu Azərbaycan iqtisadiyyatı üçün nə vəd edir, nə deməkdir? Hansı mən, ümumiyyətlə, belə deyək də, mən bir iqtisadçı kimi ümumiyyətlə, siz özü də bilirsiniz, skeptik yanaşıram bu ÜDM-ə. Məsələ burdadır ki, indi tamaşaçılar üçün də izahlı olsun da, ümumdaxili məhsulun həlbəttə ki, bu dünya iqtisadiyyatında bir indeks kimi qəbul olunub ki, inkişaf dinamikası budur. Yəni, bir günlərim, misal üçün, Rusiya kimi dövlətin ÜDM-i milyardlarla alta bilər, ancaq o raket, belə deyək, hansısa bir cihazın
əsasında ola bilər. Yəni, o, sıravi insanlara lazım olmayan bir şeydən gedir. Amma bugün bizim ÜDM diqqət getirsək, burada əlbəttə ki, əvvəli bir növrəsi belə deyək, daha çox enerji mənbələrindən asılı olmasına baxmayaraq, bəlkə Afaq xanım da çox gözəl qeyd elədi, artıq bizim o tərkib hissədə insanların istehlak səbətinin bir müəyyən bir sahəsini əhatə eləyən varlıqlar artıq bizim ÜDM-də yerini alır. Yəni bizim deyim ki, tamaşaçılara da izahlı olsun, ÜDM-imizin tərkibi sağlamlaşır. Yəni və insanların xeyrinə xidmət eləyən hissəsi günü-gündən artır. Və elə, buyur. Fatma, istəyərdik elə bu kontekstdə müzakirəmizi aparaq. Yəni, hər kəsin belə bir sualı olur da, ümumiyyətlə, ümumdaxili məhsulun istehsalını artıb, adam başlayan düşən ÜDM-in artıb, bu vətəndaşa nə verir? Afaq xanım, bundan bağlı bir fikriniz var mı? Ümumiyyətlə, vətəndaşa yerli istehsalla bağlı olan yerini istehsal edilən məhsulların əl çatanlığını verir birinci olaraq. Ölkənin iqtisadi təhlükəsizliyini, ərzaq təhlükəsizliyini və əhalinin güvəninin artması, rifahının, sosial rifahının artmasını da gətirib çıxarda bilir. Bu, daxili bazarda qiymətlərin aşağı düşməsini, xaricdən asıllığın azalmasını, ixaldan asıllığın azalmasını, o cümlədən ixrac potensialının qalxmasını. Onda deyək ki, biraz əvvəl rəqəmləri təqdim elədik, adam başına düşən ÜDM 12 min manat. Yəni, vətəndaş o rəqəm görəndə onda sual yaran, bu mənə nə vəd edir və yaxud da mənim üçün nə verdi? Bu vətəndaş birinci növbədə gəlirlərinin artmasını, dövlət borcunun başqa dövlətlərin qarşısında azalmasını və vətəndaş olaraq onun üzərinə düşən borcun da kiçilməsini, ikinci bir tərəfdən də onun sosial və yaşam həyat tərzinin yüksəlməsini göstərən bir göstəricidir. Bu gəlirlərin artmasına, bilavasitə büdcədən daxil olan vəsaitlər hesabına, əhalinin gəlirlərinin, əmək haqqısının, sosial müavinətlərin, ödənişlərin artmasına dəstək olacaq bir mexanizma çevrilir. Yəni, əhalinin bugünkü gündə əldə edəcəyi ümumdaxili məhsulun tərkibində olan məhsulları ala bilməklə paralel olaraq onların əl çatanlığı və alıcılıq qabiliyyətinin yüksəlməsinə gətirib çıxarda bilir. Rabəm, əlavəniz yoxdursa? Mərkəz, bundan sonra Mərkəzi Bankın valyut ehtiyatı ilə bağlı infografika vardı. Bundan sonraki infografika sadə vətəndaş üçün bundan öncəki bayaqcından, yəni Mərkəzi Bankın valyut ehtiyatlarının artması 11,6 milyard ABŞ dolları. Bu sadə vətəndaş üçün həm də ondan xəbər verir ki, Azərbaycan manatı sabitliyini qoruyacaqdır. Azərbaycanın maliyyə resursu var və hər bir vətəndaşın əlində olan manatı bu göstərici onu göstərir ki, dollar qarşısında manat növbəti müddətdə də öz dəyərini qoruya biləcək. Çünki ölkənin də valyut ehtiyatı var, eyni zamanda Mərkəzi Bankında. Bunun azalması isə riskdən xəbər verərdi ki, iqtisadiyyatda problemlər var. Amma ki, hazırda gördüyümüz kimi 20 ildə bu sahədə biz artıma nail olmuşuq. Dünya bazarlarında elə biraz əvvəl biz rəqəmlərə diqqət yetirsək, dolların məzənnəsində bir kəskin bir bahalaşma da müşahidə edildi. Amma Azərbaycanın valyuta ehtiyatları və resursları olduğu üçün Azərbaycan daxildə onu vətəndaşlara hiss etdirmir. Yəni, bu göstərici vətəndaş üçün ən sadə izahını desək, onu göstərir ki, manatımız yenə də sabitliyini qoruya biləcək və Azərbaycan dövlətinin imkanı var, Mərkəzi Bankında valyuta ehtiyatı var ki, bu prosesi nəzarət eləsin, tənzimləsin. O baxımdan da çox yaxşı göstəricidir. Bundan sonraki cədvəlimizdə yenə investisiya məsələləri ilə bağlı, əsas kapitala yönələn investisiya artımı göstərilir ki, bu müddətdə dinamik olaraq artıbdır. Ümumiyyətlə, mən bura gələndə Financial Times jurnalının birbaşa xarici investisiyaların qoyulması üçün top 10 ölkənin siyahısını dərc etmişdi indeksi ilə bağlı və maraqlı idi ki, orada tövsiyə edilən top 10 ölkə qlobal miqyasda Azərbaycan 7-ci yerdə idi. Yəni, ümumiyyətlə, əsas kapitala qoyulan investisiyalar da ölkəmizdə artıb. Ümumiyyətlə, birbaşa xarici investisiyalar da artım istiqamətində müvafiq işlər görülür və ən mühüm məqamdan biri isə bu investisiyaların qeyri-neft sektoruna yönəldilməsi istiqamətində iş gedir. Bu da Azərbaycan üçün vacibdir. Çünki biz post-neft dövründə qeyri-neft sektorunun inkişaf istiqamətindəki tədbirləri bugündən görürük və növbəti mərhələ üçün hazırlıq tədbirləridir bu. Bu, o baxımdan da bu göstərici də çox vacib göstəricidir və bundan sonra bizim bir infografikamız da vardı əslində növbəti infografika. Və dövlət büdcəsinin gəlirləri hansı, burada da eyni sual yaranır ki, hansı mənbələr hesabına formu düzdür, 30 dəfəyə yaxın artıb. Və 30 dəfəyə yaxın artıbdır və bu 35,5
milyard manatı keçibdir və gördüyümüz kimi 1,2 milyarddan 20 illik müddətdə büdcənin artımı bildiyiniz kimi bizim büdcə sosial yönümlüdür. Bunu mənim həmkarlarım da təsdiqləyə bilər. Dövlət büdcəsinin artması və buna gəlirlərini müntəzəm olaraq, yəni vergilər və digər ödənişlər hesabına təmin olunması vətəndaşların sosial təminatı ilə bağlı da çox önəmli göstəricidir ki, yəni belə də yaşlı vətəndaşlarımız pensiyasını vaxtında alacaq, tələbələrimiz təqaüdün vaxtında alacaqdır, büdcə sektorunda işləyənlər əmək haqqlarını vaxtında ödəyəcək, çünki büdcəmizlə bağlı, həm də artımla alacaqlar, çünki büdcənin inkişafı bu illərdə onu göstərir. Həmkarlarınızdan soruşmaq istəyərdi. Bə. Bizim, Afaq Hanım, necə düşünürsünüz? Fuad müəllimdən də soruşacaq. Bizim büdcə sosial yönümlüdür demək olarmı? Bəli, demək olar, çünki büdcənin müəyyən bir faizi sırf əmək haqqlarının, sosial müavinətlərin, dövlət tərəfindən göstərilən sosial yardım və təzminatların ödənilməsinə yönəldilib və Azərbaycanın ümumiyyətlə sosial-iqtisadi inkişafında, konstitusiyasında da göstərir ki, ölkə sosial-iqtisadi inkişaf üzərində öz strategiyasını qurur və bu baxımdan sosial yönümlü büdcənin gəlirlərindən, xərclərinin sosial yönümlü olması onun gəlirlərinə bilavasitə asıllığını göstərir və qeyd edim ki, büdcənin gəlirlərini biz müşahidə eləyəndə nə görürük? 20 illik müddətdə bu kəskin artım, baxmayaraq ki, vergi güzəştləri, Azərbaycanda vergidən azad olmalar və s. olmasına baxmayaraq, amma bu artımın baş verməsi sahibkarlığın inkişafı və vergi ödəyicilərinin, obyektlərinin sayının artmasına gətirib çıxardı ki, bu da son nəticədə Azərbaycanda büdcə gəlirlərini formalaşdırmasına təsir göstərir. İkinci bir tərəfdən Azərbaycanda büdcənin inkişafında önəmli rollardan birini bayaqki dediyimiz neft sektoru oynayır. Amma real olaraq bugünkü gündə o neftə asılılığı azaltmaq və əhalinin sosial rifahını sırf təbii resurslardan asılı etməmək istiqamətində qeyri neft sektoru inkişaf etdirməyə çalışılır. Və büdcə gəlirlərinə daxil olan vergilər sahəsində çox böyük islahatlar həyata keçirilmişdir və deyim ki, 20 illik dövrdə vergi məcəlləsinin özündə külli miqdarda dəyişikliklər, düzəlişlər etməklə qanunvericilikdə dəyişikliklər aparılıb. Digər tərəfdən özəl sektorun stimullaşdırılması istiqamətində müəyyən güzəştlər həyata keçirilsə də, bu büdcədə özünü çox o qədər də kəskin hiss elətdirməyib. Real olaraq bugün Azərbaycanın büdcəsinin əksər hissəsi investisiya kimi Azərbaycanda xərc olaraq, istiqamət olaraq iqtisadiyyata yönəldilir və sosial sahələrə yönəldilir. Yəni, bu iki istiqamət Azərbaycanda məhz önəm kəsb edir. Digər istiqamət dövlət borcunun qaytarılması ilə bağlıdır. Qeyd edeyim ki, 20 illik dövrdə Azərbaycanın bugünkü gündə xarici olan borcu 10%-ə gəlib düşmüşdür. Bütün, deməli, bu da göstərici üzrə götürəndə iqtisadi təhlükəsizlik baxımından normal bir göstəricidir, yəni bu ölkə üçün heç bir təhlükə kəsb etmir, ümumi daxili məhsulun həcmində 10%-ə qədər o borcların ödənilməsi normal bir sistem olaraq götürülür. Real olaraq bugün sosial yönümlü büdcənin olması bizdə məşğulluq, iqtisadi inkişaf, iş yerlərinin açılması, sosial müavinətlərin ödənilməsi, əmək haqqı sisteminin genişləndirilməsi və əmək haqqının nominal, orta aylıq əmək haqqının yaşayış minimumunun artırılması istiqamətində gedən adımlar göstərir. Abaqam, onda biz büdcənin xərc hissəsinə də diqqət yetirək. Son 20 il ərzində nə qədər artımlar oldu? İstərdi Ram Əmələ bu istiqamətdə də fikirlərinizi bildirəsiniz. Əslində bizim infografikada da bu var ki, 36 milyar manatı keçmişdi. Ümumiyyətlə, burada bir nüansı deyək ki, bu 20 illik müddətə baxanda hər bir vətəndaş tamaşaçıları da bir anlığa 2003-cü ili də təsəvvür eləsinlər Azərbaycanı, maddi vəziyyəti və 2023-24-cü illəri də, yəni ölkənin inkişafı ilə bağlı ki, bu yollar keçir və büdcəmiz həqiqətən 29,5 dəfə xərc hissəsində artım nümayiş etdiribdir. Vətəndaşlar bunları yəni öz real həyatlarında da hiss eləyəcəklər ki, yəni həqiqətən bu müddətdə Azərbaycanda 20 illik müddət az deyil, amma ölkə dediyimiz kimi kifayət qədər ciddi inkişaf yolu keçibdir və 20 il əvvəl, ondan əvvəlki müddətdə müstəqilliyimizin ilk illərində üzləşilən problemləri bugün vətəndaşlar üzləşmirlər. Hətta bir çoxu gənc nəsil üçün belə deyək ki, tarix olubdur ki, aylarla əmək haqqı alınmaması, büdcədən gecikməsi, digər məsələlər ki, büdcədə çalışanların, yəni ki, bununla görürlər. Bu günlərim artıq hamısı vaxtında ödənilir, imkanları var, yəni büdcə maliyyələşdirir. Ümumiyyətlə, sektorlar üzrə maliyyələşdirir ki, məsələn, elə sektor var ki, büdcəmizin bu imkanları var. Ən böyük subsidiyadan biri növbəti infografikalarda biz görəcəyik onu kənd təsərrüfatı sektoruna verilir ki, yəni
bütün vergilərdən azad etmişik bir sektoru. Eyni zamanda ora əlavə olaraq subsidiya da veririk. Çünki Azərbaycanda kət yerlərindəki məşğulluqdur. Digər sahələrdə pensiyalarla bağlı onun kimi də, yəni ki, həm artım var. Yəni ki, son 2003-cü ilə müqayisədə bizim indi infografikalar çıxacaq, sonra izah edəcək. Eyni zamanda bununla yanaşı vaxtında ödəniş var və müvafiq olaraq hər ildə buna baxılır ki, yenidən artırılsın digər sahələrdə. Yəni, Raməm, yer gəlmişəm, dövlət büdcəsinin xərcləri birbaşa əhalinin rifahına toxunduğu üçün istərdim bu mövzu ətrafında daha çox qalaq. Fuad müəllim, bizim xəzinəmizin gəlirləri daha çox hara xərclənir, hara yönləndirilir sizcə? Asım mənim, çox aktual bir sual verdiniz. Elə mən bir dənə bir məqama toxunmaq istəyirəm. Görürsünüz, bizim xərclərimizin 36 milyard, belə deyək də, yuvarlaq olaraq. Bilirsiniz, baxın, bir bədnam qonşunun ətrafımızda olması günlərim oradan kifayət qədər bir təxminən 6 milyarddan da çox müdafiə və torpaqlarımızın bərpa olunması istiqamətindən, yəni böyük qayıdış proqramına uyğun yenidən qurulması istiqamətində xərclərimiz var. İndi bir anlıq düşünün ki, bizim xoşməramlı qonşumuz var və biz bu gəlirlərimizlə əlavə olaraq sosial yönümlü layihələrimizə istiqamətləndirə bilirik. Əslində, bu xərclər müəyyən dövrdən sonra bitəcək. Bitəcək belə ki, biz artıq böyük qayıdış proqramımızı həyata keçirdikdən sonra o torpaqlar da bizə xidmət edəcək. Yəni, Azərbaycanın iqtisadiyyatına xidmət edəcək. Və əlbəttə ki, müəyyən dövrdən sonraki olan gəlirlərimiz də sosial yönümlü layihələrimizə istiqamətləndirəcək. Mən sadəcə bir fakta toxundum ki, Qarabağ faktoru, yəni bədnam qonşu faktoru bünəm Azərbaycan büdcəsindəki xərclərin əsas müəyyən hissələrini bünlərim bu istiqamətdə, bu qəbildən olan xərclərə istiqamətləndirmiş olur. Afaqan, bir az əvvəl sizdən soruşduq, büdcəmiz daha çox sosial yönlüdürmü və dünya təcrübəsinə diqqət yetirsək, büdcənin sosial yönlü olması, onun iqtisadiyyat üçün müsbət dividentlər gətirirmi və yaxud da nə qədər fayda aldı sizcə? Əslində, müxtəlif modellərdə bu bir qədər fərqli özünü göstərir, amma daha çox ölkələr sosial yönümlü büdcə sistemini qurmağa çalışırlar və sosial yönümlü büdcənin qurulması ölkədə sağlam əhalinin və 3-cü minilliyin tələblərindən biri olan insan kapitalının inkişafına yönləndirilən bir istiqamət özündə əks etdirir. Bu təhsildir, bu sosial səhiyyə sahəsidir, sosial müəyyən xidmətlərin göstərilməsidir və s. Bunların hamısı əhalinin həm yaşam tərzinin keyfiyyətini artırmağa, eyni zamanda həyat yaşının, ortaya həyat yaşının uzanmasına və əhalinin təkrar istehsalı üçün bir zəminin yaratmasına gətirib çıxardır. Yəni, bu doğuma bilavasitə təsir göstərən bir faktorlardan biridir. Alxan, büdcə sosial yönlü və investisiya yönlü. Sizcə, dünya təcrübəsinə, praktikasına diqqət yetirsək, sosial yönlü olmalı daha çox, yoxsa investisiya yönlü? Əksində, əslində hər ikisi olmalıdır. Çünki nəyə görə? İnvestisiya yönümlü Azərbaycan bugünkü gündə büdcəsi həm də investisiya yönümlüdür. Çünki regionların sosial-iqtisadi inkişafı üçün dövlət büdcəsindən vəsaitlər ayrılır və dövlət büdcəsindən regional büdcələrə dotasiyalar və s. də həyata keçirilir. İqtisadiyyatın müxtəlif sahələrinə vəsaitlər qoyulur və bilavasitə fiskal yönümlü investisiya siyasətinin həyata keçirilməsi mümkündür və bu həyata da keçirilir. Sosial yönümlülüyün həyata keçirilməsində burada əhalinin zəif təbəqəsini qorumaq və əhalinin müəyyən qədər sağlamlığını təmin etməklə paralel olaraq zəif təbəqəsi dedikdə bu cavanlar, uşaqlar və ahıllar, işsizlər kimi bir kateqoriyanı nəzərdən keçirilməsini tələb edir ki, Azərbaycanda da bu bilavasitə əhalinin məşğulluğuna baxdıqda Azərbaycanın əhalisinin bugünkü gündə 50%-dən bir qədər az hissəsi məşğuldur, digər hissəsi isə artıq uşaqlar, yaşlılar və belə deyək də, işsizlər təşkil edir. Nəticədə bu nəyi göstərir? Azərbaycanın bugün iqtisadiyyatının bir hissəsi əhalinin sağlam qalmasına xidmət etməlidir və dövlət əhali üçün yaradılan bir sistemdir və buna görə də əhalinin sağlamlığı, yaşam tərzi, sosial rifahı, güvəndə olması və ictimai nemətlərdən istifadə etməsi məsələsi. Yəni, elə nemətlər var ki, dövlət onların xərcini öz üzərinə götürür və onlar sosial yönümlü xərclər kimi bilavasitə özünü göstərir. Bu istiqamətdə də ki, əlbəttə, hər ikisi önəmlidir. Bu məsələyə yenidən qayıdacaq. Ram müəllim, Azərbaycan iqtisadiyyatında neftin rolu, hasilat və
ixrac. Bu istəyirdi ki, rəqəmlər üzərində dəyərləndirmə aparasınız. Əslində bu 20 illik müddətdə Azərbaycanda gördüyünüz kimi, yəni neft təsiratı və neft ixracı düzdür. Burada 2023-cü il pik həddi deyil, biz 2010-cu digər illərdə buna nail olduq hasilatı ilə bağlı, amma yenə də sabitliyi qoruyubdur neft ilə bağlı. Bizim əsas sərvətimizdir və Azərbaycan nefti sərvətindən ən yaxşı istifadə edən ölkələrdən biridir. Əslində, burada maraqlı bir məqam ondan ibarətdir ki, biz neftdən danışırıq. Eyni zamanda neftdən sonraki dövrədə bugün hazırlaşırıq ki, yaşıl enerji ilə bağlı. Bugünlərdə bizim mərkəzin bir araşdırması vardı ki, Azərbaycan Avropaya yaşıl enerji ixrac edəcək və biz bunu Avropadakı həmkarlarımıza təqdim eləmişik və orada bir nüans var idi. Biz yazmışıq ki, Azərbaycandan Avropaya yaşıl enerji ilə bağlı xətt çəkiləcəkdir. Avropalı bir professor o xətti boru kəməri eləyibdir. Bizə qaytarıb ki, yəqin səhv yazmışsınız, boru kəməridir. Deyirəm, yox, boru kəmərləri artıq keçmişdə qaldı. Biz elektrik xətti çəkməyə hazırlaşırıq, niyyətimiz var, layihə həyata keçiririk. Yəni, Azərbaycan o nəhəng layihələri keçirir. Hətta artıq Avropanın özündə də bir çoxlar Azərbaycan bu nəhəng layihələrinə inanmırdılar, inanmağa başlayıblar ki, qaz, nefti ixrac eləməyə bacardı, qazı eləyir Avropa ölkələrinə ki və bundan bağlı çox ciddi irəliləyişlər olub son illər. Eyni zamanda yaşıl enerji ilə bağlı. Həmçində neft istiqamətindəki Azərbaycanın, yəni bu müddətdə neft hasilatı artdı, eyni zamanda ixracımız artdı və əldə edilən gəlirlərdən səmərəli şəkildə istifadə edə bilirik. Sadə bir misal, yəni ki, bunu hər bir vətəndaşımız öz üzərində hiss edir, bu və digər şəkildə. Bugün ən çox müzakirə olunandan biri Azərbaycan gənclərinin 500 gəncimizin xarici universitetlərdə təhsil almasıdır. Sosial mediada hamı paylaşır uğurları. Bəs bizim bu neft gəlirlərimiz, ondan istifadəsi 500 aylıq və eyni zamanda qaz gəlirlərimizi də təqdim eləyəcəklər bu rəqəmlər üzərində. Qarşıdakı illərdə qaz gəlirlərimizin artacaq və Azərbaycan bununla bağlı qeyd elədiyim kimi Avropa bazarına artıq öz qazını çıxardır ki, növbəti bazarımız bizim Serbiya oldu, hələ daha da genişləndirmək istəyirik, hədəfimiz var ki, bir çox Avropa ölkələrinə. Bunu 20 il öncə deyəndə bir çoxlar üçün bu real olmazdı. Necə ki, indi biz deyirik, yaşıl enerji ilə bağlı. Bir çox insanlar tərəddüd edir ki, həqiqətən mi? Yəni, Azərbaycan Bakı-Ceyhan kəmərində ilk müzakirələrinə biz qayıtsaq, bir çoxları deyirdi, çətindir, həyata keçirtmək olmaz, Azərbaycan onu keçirtdi, qaz ixracı ilə bağlı deyirdi, Azərbaycanda bir o qədər qaz yoxdur, amma Azərbaycan bugün onu ixrac eləyir və həmin yoxdur deyən ölkələr özləri Azərbaycandan qaz ixracının artırılmasını xahiş edirlər. Eyni zamanda da yaşıl enerji ilə bağlı və qaz burada gördüyümüz kimi, yəni bu tək Gürcüstan, Türkiyə yox, artıq Avropa ölkələridir və bunlar həm də bizim iqtisadiyyatın dayanıqlığına xidmət edirlər. Yəni neft də, qaz da, digər bizim təbii sərvətlərimiz də bu xalq üçündür və ölkəmizin iqtisadiyyatının bir hissəsidir. Bildiyiniz kimi, biz neftlə bağlı müqaviləni 2049-cu ilə qədər uzatmışıq. Bu deməkdir ki, yeni neftin iqtisadiyyatımızda söz sahibi olacaqdır. Eyni zamanda qazla bağlı proqnozlar daha da gələcəyədir və qaz da onun kimi. Buna paralel olaraq da qeyd elədiyimiz kimi yaşıl enerjinin inkişaf elətdirir. Yəni, bu sektorların birinin digərinə maniyyəsi yoxdur. Əksinə, hamısı Azərbaycan üçündür və qaz həm də ki, emal sənayesində neft kimi xalq. Qammal kimi çıxış edir. Son illər biz qazı emal edərək, ondan da yəni ki, sokar karbamil, sokar polimir, digər məsələlərdə və kimya sənayesi məhsulları da ixrac edirik. Qaz emalından digər sahələr üçün biz metanol istehsal edirik, xammal rolunda çıxış edirik. Yəni, burada həm də şaxələndirmişik bu məhsulları. Bu rəqəmlərdə qeyd elədiyimiz kimi 9-13 dəfə bir artım, yəni 20 ildə çox yaxşı göstəricidir və bu həm də ölkənin qaz təminatı yaxşılaşdırır. Yəni, digər ekspertlər də fikrinə münasibət bildirsinlər. Fatma, siz necə düşünürsünüz? Bu göstəricilər sizə nə deyir? Biz hələ də resurs ölkəsi olaraq qalırıqmı və bundan sonra neft-qaz hasilatı ilə bağlı göstəricilər nə olacaq? Azalma tendensiyası varmı və iqtisadiyyat özünü təmin edə biləcək? Statistik məlumatlarla bəli, resurs ölkəsiyik, bəli, tamamilə doğrudur, amma bir tərəfdən də sizlə razı görürəm, Rasim, mənim ona görə ki, siz bilirsiniz ki, biz alternativ enerji mənbələri ilə bağlı artıq kifayət qədər iş görmüşük. Ramin əlməsində biraz vurğuladı, yəni biz artıq Avropaya bunun ixracını ən azından texniki iqtisadi əsaslandırmasının üzərində işləyirik. Bununla yanaşı biz artıq elə keçən həftə ölkə rəhbərliyinin Astana səfərində bilirsiniz ki, Özbəkistan, Qazaxıstan və Azərbaycan üç tərəfli bir alternativ enerjilərin idarə olunması ilə bağlı iqtisadi dövrəyə cəlb olunması istiqamətində bir memorandum imzaladılar. Yəni, bu günlərim artıq
o potensialın da gələcəkdə Azərbaycan üzərindən ixracı qiymətləndirir, dəyərləndirilir və faktiki olaraq da ki, bilirsiniz ki, milyardlarla artıq alternativ enerji mənbələrinə xarici investisiyaların yönəldilməsi faktları və artıq bununla bağlı o müəssisələrin fəaliyyət göstərməsi faktları, yəni ki, resurs dövlətindən biz elastik və vaxtında bayağılan bir məsələyə də toxundu ki, qərbdəki bir alim onu boru ilə, xətti boru ilə əvəz eləyib. Görürsünüz, yəni düşüncə nöqteyi nəzərdən də biz daha da, biz artıq daha perspektivdə və daha qabağa getmək nöqteyi nəzərdən bu işləri dəyərləndiririk. Apaqam, neftsiz iqtisadiyyatı nəzərə alsaq ki, bizim hasilat azalır. Qura biləcəyikmi və ya bundan sonra Azərbaycan iqtisadiyyatın bunlar nə vəd edir? Azərbaycan iqtisadiyyatının ümumiyyətlə neftdən asılılığının azaldılması bu ilin yox, artıq elə 20 ilin hətta belə deyək də neft kontraktı bağlanandan dönəmindən indiyə qədər olan bir istiqamətdə müəyyən islahatların aparılması ilə özünü göstərir ki, Azərbaycan özünün neftdən asılılığını elə müqavilə bağlanındığı gündən get-gedə azaltmağa çalışır. Bu, aqrar sahədə islahatların həyata keçirilməsidir, geniş miqyaslı. Bu, torpaq islahatlarıdır, aqrar sahədə inkişafın sürətləndirilməsidir. Sonra, informasiya-kommunikasiya sahəsində həyata keçirilən müəyyən islahatların həyata keçirilməsidir. Daha sonra, regionların özünün inkişaf etdirilməsi və neftdən asılı olmayaraq, ümumdaxili məhsulda öz payının artırılması ilə bağlı olan həm məşğulluq sahəsində, həm iqtisadi inkişaf sahəsində ərazilərin iqtisadiyyata cəlb olunması və onların digər resurslarından tikinti ilə bağlı olaraq, məsələn, turizmlə bağlı olaraq resursların istifadə olunmasıdır. Nəqliyyat sektoruna qoyulan infrastruktur sahələrinin həyata keçirilməsi və bugünkü gündə ağıllı şəhər, ağıllı kənd bərpa olunan ərazilərdə müxtəlif sənaye sahələrinin, aqroparkların, texniki parkların, məhəllələrin salınması Azərbaycan neftdən asılılığını azaltması istiqamətində geniş miqyaslı və şaxəli bir siyasətin həyata keçirdiyini göstərir. Afaqam, elə istəyərdik, elə aqrar sektora diqqət yetirək. Neftdən ayrılan vəsaitlər aqrar sektora nə qədər yönəndir və Azərbaycan ənənəvi aqrar sektor ölkəsi olaraq öz təminatını qoruyub saxlaya bilirmi? Bu rəqəmlər sizə nə deyir, Rəhman müəllim? Göründüyü kimi, ümumiyyətlə, Azərbaycanın qeyri-neft ixracında əsas paydan biri kənd təsərrüfatı sektoruna məxsusdur və son illər bu sektora verilən dövlət dəstəyi özün həm də ixracda, həm də daxili istehsalda göstərib. Bildiyiniz kimi, ümumiyyətlə, özün təminat səviyyəmiz yaxşılaşıbdır bu məhsullarla, bir çox ərzaq məhsulları ilə və son dövlət dəstəyi tədbiri ilə qarşıdakı illərdə ərzaqlı buğda ilə də özün təminat səviyyəsi yaxşılaşacaqdır. Eyni zamanda ixracla bağlı ki, Azərbaycanın qeyri-neft ixracı artıq 3 milyard ABŞ dollarını keçibdir, onunla bağlı bizim infografikamız var. Eyni zamanda kənd təsərrüfatı və onun neman edilmiş məhsullarının ixracında da 7%-ə qədər 20 ildəki artım var. Bu, çox yaxşı artımdır. Artıq bir çox kənd təsərrüfatı məhsulları üzrə biz qlobal bazarda rəqabət qabiliyyətliyik. Yəni ki, o məhsullar üzrə artıq dünya bazarında Azərbaycanın öz yeri var. Azərbaycan məhsulları ilk üçlükdə, beşlikdədir. Rəhmən, daha çox nəyi satırıq xaricə, nəyi ixrac edir? Bir məhsulların adını sadalasaq. Kənd təsərrüfatında ən çox satdığımız məhsullardan biri Azərbaycana məxsusdur. Məsələn, fındıq ləpəsidir, xurmadır, pomidordur, eyni zamanda son illər dəstəkdən sonra pambıq mahlıcıdır və Azərbaycanın yeni daxil olmuş kənd təsərrüfatı məhsullarından nardır ki, bununla bağlı da Azərbaycan rəqabət üstünlüyü var və ixracın artırır dinamik olaraq və digər kənd təsərrüfatı məhsullarımızda siyahı genişlənir. Burada alma var, digər meyvələrimiz var və kənd təsərrüfatına verilən dəstək bu siyahını genişləndirir. Hətta, məsələn, son illərdə bura çiyələyə kimi bir çox məhsullar daxil olubdur. İstərdik, Fatma əm, sizdən öyrək, qani edicidirmi bizim kənd təsərrüfatı məhsullarının ixracı demək olarmı? Faktiki resurslarımızdan xeyir. Biz bu 6,9 dəfəni düşünürəm ki, əgər emal səviyyəsinə qaldırsaq, əlbəttə ki, bu rəqəmləri biz 2 dəfə də artıra bilərik. Çünki bugünlərim bu kənd təsərrüfatı məhsullarının ixracında bilirsiniz ki, zaman, insan faktoru, məhsulların saxlanması kimi sahibkarlar problemlərlə üzləşirlər. Ancaq əlbəttə ki, bunu biz perspektivdə emal səviyyəsinə, emal strukturunu formalaşdırsaq, necə ki, bugünlərin biz Ağdamdakı sənaye parkımızın inşallah nəzdində məhz regionda, ətrafdakı rayonları da cəlb etməklə emal səviyyəsini də
emal belə deyək, mühitini də formalaşdıracağıq. Əlbəttə ki, belə olduğu halda ixrac potensialımızı deyirəm, biz kifayət qədər ən azından 6,9% növbəti illərdə 20% yüksəltmək olar. O potensial var Azərbaycan. Digər bir potensial da məşğulluq, əhalinin yoxsulluq səviyyəsinin aşağı salınması. Afakan, bununla bağlı istəyərdik sizin fikirlərinizi öyrənmək və qrafik üzərindən məşğulluq ölkədə əhali, iqtisadi, fəal əhali. Bu rəqəmləri təhlil edərdi sizə zəhmət olmasa. Rasim bəy, birinci sona qeyd edeyim ki, aqrar sahə ilə bağlı olaraq Azərbaycanda 32 rayonda 51 aqrar parkın yaradılması həyata keçirdi. Ora 2,4 milyard vəsait qoyulub. O vəsaitin 1,5 milyardı elə özəl sektorun özü tərəfindən qoyulub və hazırda 46 aqropark fəaliyyət göstərir. Və məşğul əhaliyə baxdıqda 2003-cü ildən 2023-cü ilə qədər biz gördüyümüz kimi 25% artım var. Amma əhalinin çox hissəsi aqrar sektorda məşğuldur və bugünkü gündə əhalinin, məşğul əhalinin demək olar ki, 3-də 1 hissəsi aqrar sektorda məşğul olduğuna görə bu sektor bizim üçün önəm kəsb edir və iqtisadi əhalidə, fəal əhaliyə baxdıqda biz iqtisadi 20% artımı müşahidə etmiş oluruq. Bunlar bu, nə ilə bağlı 20% artımı? Əhali ümumi sayının artımı? Ümumi sayının artması ilə bağlı və iqtisadi fəal əhali artıq iş görmə qabiliyyətində olan əhalini nəzərdə tutmaqla 20% artımı həyata keçirtsə də, amma bu əhalinin heç də hamısı məşğul deyil. Nəyə görə? Çünki iqtisadi fəal əhalinin içərisində məşğulluğun müxtəlif belə deyək də, özünün məşğulluq hissəsi var. Məşğul əhalinin hazırda bugünkü gündə bir qədər başqa bir istiqamətlər də var. Məsələn, iqtisadi fəal əhali var, amma məşğul olmaq istəmir. Yəni, özü könüllü olaraq məşğul olmaq istəmir. Müəyyən bir gəlir mənbələrinə malikdir və heç bir yerdə məşğul olaraq özünü göstərmir. Ona görə iqtisadi fəal əhali ilə bizdə məşğul əhalinin arasında belə bir fərq göstərilir. Real olduqda isə məşğul əhalinin arasında artımın göstərilməsi nəyə göstərir? Müxtəlif sektorlarda bu artım fərqli özünü göstərmiş olur və bu gəlirlərin artması ilə bağlı olaraq bir sektordan digər sektora əhalinin axınına gətirib çıxardır. Azərbaycanda bugün məşğul əhalinin keyfiyyət məsələsi gündəmdədir və Azərbaycan, belə deyək də, ölkə prezidentimizin 20 il ərzində qoyduğu ən önəmli məsələlərdən biri yeni iş yerlərinin açılmasıdır. Azərbaycanda 1 milyondan artıq yeni iş yerlərinin açılması və il bə il bu yeni iş yerlərinin açılması həm özəl sektorun hesabına, həm dövlət bölməsində müəyyən iri müəssisələrin yaradılması və yaxud da ki, dövlətin dəstəyi ilə müəyyən sənaye sahələrində, kənd təsərrüfatında yeni iş yerlərinin yaradılması məşğul əhalinin aktivliyini göstərmiş olmuşdur. Və nəticədə bizim əhali, artıq məşğul əhalimiz 1 milyon nəfər artımla özünü göstərmişdi. Bir məsələni Ram Məlim sizdən öyrənmək istəyərdik. Əslində, bu qrafik sizin mərkəz tərəfindən hazırlanıb. Ona görə də əhalinin sayının artımı ilə məşğul əhali və iqtisadi fəal əhalinin sayının artımı arasında bir fərq varmı və yaxud da uyğundurmu? Əlbəttə ki, burada məsələ ondan ibarətdir ki, məşğul olmaq üçün qanunvericiliyin müəyyən etdiyi yaşa çatan əhalimizi biz iqtisadi fəal əhali sayırıq 65 yaşına qədər, yəni pensiya yaşına qədər. Bir də var, faktik olaraq onlar bir sahədə çalışırlar. Yəni işləyirlər, dəyər yaradırlar. Bu insanlar çalışırlar. Afaq xanımına qeyd elədik ki, elə insan var ki, iqtisadi fəal əhali ola bilər, amma işləmir hansı bir sektorda. Bu dəyər yaradır. Bizdə bununla bağlı indi qeyd elədik, növbəti mərhələ üçün ciddi bir məsələ və çağırış bizdə gələcəklə bağlı başqa məsələlərimiz olacaq. Məşğul və iqtisadi fəal əhali ilə bağlı əslində maraqlı məsələdir. Azərbaycan inkişaf etdikcə əhalinin rifah səviyyəsi və tibbi xidmətlərə əl çatanlığı yüksək səviyyə çatdıqca daha çox proqnozlara görə, bunu tək Azərbaycan yox, beynəlxalq qurumlar da verir ki, qarşıdakı illərdə 65 yaşdan yuxarı, yəni iqtisadi fəal olmayan əhalinin sayı ölkədə artacaqdır. Və bu başqa bir ciddi məqam. Bir tərəfdən çox yaxşıdır. Yəni ölkədə yaşlı əhalinin sayı artır, səhiyyə xidmətlərinə əl çatan olur. İnsanlarımız daha çox yaşayırlar. Yəni bu beynəlxalq proqnozlardadır, amma digər tərəfdən, yəni qarşıdakı illərdəki proqnozlarda iqtisadi fəal əhalinin sayında müəyyən azalma gözlənir. Bunu paralel olaraq iqtisadi fəal olmayan, yəni pensiya yaşına çatan əhalimizin sayında artım olacaq. Amma bu 20 ilin göstəricisinə görə iqtisadi fəal əhalinin artması əslində ölkənin gücüdür.
ki, yəni ki, vətəndaşları var, dəyər yaradır və bunlar iqtisadi fəal olmayanlardan daha çoxdur. Digər qrafika nəzər yetirək. Deməli, həmçinin bir dənə də mən məşğulluqla bağlı qeyd etmək istəyirdim ki, Azərbaycanda bugünkü gündə bir sıra təhsillə bağlı proqramlar qəbul olunub. Bu da məşğulluğa bilavasitə təsir göstərən göstəricilərdir. Nəyə görə proqramlarda Azərbaycanda mövcud olan yeni sahələr yaranıb ki, orada işçi qüvvəsinə və ixtisaslı kadrlara ehtiyac var və bugün Azərbaycanda xaricdə təhsillə bağlı olan proqramın 2028-ci ilə qədər xarici göndəriləcək tələbələrin sayının artırılması proqramın müddətinin artırılması da buna təsir göstərir. Minimum əmək haqqı ilə bağlı gəldikdə Azərbaycanda çox maraqlıdır ki, 2003-cü ildən 2023-cü ilə qədər 38 dəfə artım müşahidə olmuşdu. Əslində, minimum əmək haqqı sonradan yaşayış minimumla əvəzlənmişdir, nəzərə alınaraq təyin olunmuşdur və minimum aylıq əmək haqqının göstəricisi istehlak səbəti və yaşayış minimumu arasında bir əlaqənin olmasını tələb eləyir və bugünkü gündə 345 manat civarında olan minimum əmək haqqı beynəlxalq səviyyədə müqayisədə get-gedə tədricən artılması proqnozlaşdırılır. Növbəti ildə bu məbləğin daha yüksək bir həddə çatdırılması. Elə istəyir ki, ona danışıq, necə artırmaq mümkün olacaq? Biraz əvvəl biz son 20 ildə Azərbaycan iqtisadiyyatının potensialına, Cənubi Qafqazın 60%-dən yuxarı iqtisadiyyatına sahibdir. Neft-qaz ixrac edən bir ölkəyik və bu göstərilən rəqəmlər. Fatmə, sizcə? Nasıl mənim? Onun əlbəttə ki, maliyyə dayanıqlığı təmin etmək olan, maliyyə dayanıqlığının mövcudluğu bu göstəricilərin artımına səbəb ola bilər. İndi əlbəttə 38 dəfə rəqəm olaraq artım, amma eyni zamanda da biz, cənab prezident onu özü də dəfələrlə çıxışlarında qeyd edir. Bu hələn bizi qane etmir. Bu artım dinamikası davam etməlidir və indi əlbəttə ki, ilk növbədə vətəndaşın istehlak səbətinin xərclərinə uyğun. Fatih bəyim, Afaq xanım qeyd elədiyi kimi, hansı mənbələr hesabına bu göstəricilər artırıla biləcək? Mənbə ancaq maliyyə dayanıqlığı. Maliyyə dayanıqlığı necə təmin edə bilirik? Maliyyə dayanıqlığı sağlam iqtisadiyyat, şəffaf iqtisadiyyat, ona gedirik. Bugünlərin biz qeyri-neft sektorumuzdan danışırıq. Hamıya bəllidir ki, bugünlərin neft hasilatı da azalmalar var. Düzdür, indi vaxtilə daş kömürün də erasının bitməsini elan etmişlər, amma bir əsr keçib, amma bu günlərimdə onda iqtisadi dövriyyəsi var. Yəni, bu baxımdan əlbəttə ki, sürətli yerimizdə bir dəqiqədə qalmamaq şərti ilə şahəli inkişaf etməli. Və bu inkişafı vaxtın çox az qalıb, ona görə növbəti sonuncu sualı hər birinizi ünvalamaq istəyərdim. Afakan, bütün bunları müqabilində işğaldan azad olmuş ərazidə bütün bu iqtisadiyyatın inkişafını necə təsir göstərəcək? Birincisi, Rasim bəy, işğal olmuş ərazilərdə həm iqtisadi, həm sosial sahələrin, həm infrastrukturun təşkil edilməsi məşğulluğa, ölkənin büdcə gəlirlərinin artmasına, investisiya qoyuluşlarının ölkədə iqtisadi inkişafa müsbət təsir göstərir, digər regionlara da əlaqəli şəkildə zəncirvari olaraq təsirini göstərəcək. Və orta aylıq nominal əmək haqqına bilavasitə təsir göstərəcək. Nəyə görə? Çünki Azərbaycanda müxtəlif sahələrdə əmək haqqları arasında kəskin fərqin olması tədricən ortadan götürüləcək. Və bu nə ilə bağlıdır? Məhz Azərbaycanın özünün həm regional, həm şəhər əhalisinin arasında olan istər iş yerlərinin sayında, istər əmək haqqının səviyyəsində, istər sosial təminat və infrastruktur təminatı məsələsində o disproporsiyanın ortadan götürülməsi nəticədə bərabərlik şəraitində ölkənin hər bir yerində eyni imkanların əldə etməsinə kömək edəcək. Bu da həm əhalinin daxili miqrasiyasına, həm iş yerlərində məşğulluğun təmin olunmasına, həm gəlirlərin artmasına və dövlət büdcəsinin həm gəlir və xərclərində özünü müsbət təsirini göstərəcək. Üzr istəyirəm, burada bir nüansda qeyd edeyim ki, biz minimum əmək haqqı ilə danışdıq. Yəni, Azərbaycanda bu dəqiqə hədəf ondan ibarətdir ki, minimum aylıq əmək haqqı orta aylıq nominal əmək haqqının 60%-ına çatdırılsın. Yəni, bu hədəfdən biridir və bu istiqamətdə də iş gedir. Ümumiyyətlə, dünya miqyasında bir çox ölkələrdə belə hədəflər var ki, yəni minimum əmək haqqı bütün müddətdə orta aylıq nominal əmək haqqının 60%-ni təşkil edəsin. Bu istiqamətdə də yəqin qarşıdakı aylarda daha yaxşı xəbər olacaq. Sizdən öyrənmək istəyirəm, qısa formada xahiş edirəm, vaxtımız çox məhduddur. Yəni, torpaqlarımız işğaldan azad oldu. Elə biz statistikaya diqqət yetirsək, cənab prezident bu vaxt ərzində təxminən 100 dəfə həmin ərazilərə səfər edib. Bu səfərin nəticəsində də həmin ərazilərin inkişafıdır. Məhz biraz əvvəl təqdim etdiyimiz iqtisadi göstəricilər və bundan sonra azad olmuş ərazilər iqtisadiyyatı nə qədər böyüdəcək və yaxud da necə təsir göstərə biləcək?
yaxşı qeyd edirsiniz və hər səfər zamanı bəzən onlarla daha çox təməl qoyulur. Yeni kəndlərin, qəsəbələrin, yolların, böyük infrastruktur layihələrinin. Şübhəsiz ki, bugün dövlət oraya investisiya qoyur, özü də büdcə hesabından çox nəhəng investisiyalardır ki, dəmir yolları, avtomobil yolları, su xətləri. Amma gələcəkdə bu Azərbaycan iqtisadiyyatına dəyər olaraq qayıdacaq eyni zamanda ki, infrastruktur dövlət yaradır və eyni zamanda iki sənaye parkı yaradılır, turizm sektoru üçün böyük imkanlar yaradılır ki, oradakı infrastrukturun bir hissəsi turizmə xidmət edir. Artıq bir çox böyük komplekslər yaradılıb, başda Şuşa şəhər olmaqla, Xankəndi, digər yerlərdə də. Bunların Azərbaycan iqtisadiyyatının hər bir sektoruna müxtəlif təsir olacaqdır. Xüsusən kənd təsərrüfatı və turizm sektorunda biz bunu ciddi hiss edəcəyik. Bu reinteqrasiya prosesi yenidən, yəni Azərbaycan iqtisadiyyatına iqtisadiyyat qovuşandan sonra illərlə mərhələli şəkildə hər bir Azərbaycan vətəndaşı onu hiss edəcəkdir. Fatma, qısa olaraq siz necə düşünürsünüz? Qarabağ bizə hansı iqtisadi imkanları verəcək? Afxanımız, buyurun. Rasim əmim, ilk növbədə siz bilirsiniz ki, orada bizim kifayət qədər zəngin təbii sərvətlərimiz vardır. Elm Sovetlər dövründən bu informasiyalar depolanıb xüsusi arxiv fondlarında yerləşdirilmiş. Hal-hazırda onun özlərinin iqtisadi dövrəyə cəlb edilməsi proqramı həyata keçirilir. Və artıq mən sizə deyim ki, bugün inşaat materialları ilə bağlı yerində istehsal olunub və infrastrukturun tikintisində artıq istifadə olunan faktlarımız var. Fuad müəllim, Afa xanım, çox sağ olun. Rav müəllim, çox sağ olun. Minnətdarız sizə dəvətinizi qəbul etdiyiniz üçün. Maraqlı infografik üzərinə təhlillər apardı, amma bizə ayrılan vaxt burada yekunlaşır. Bəli, dəyərli izləyicilər, bugün hədəf olaraq buraxılışımızda son 20 ilin iqtisadi göstəricilərinə nəzər yetirdik. Növbət buraxılışlarımızda digər mövzulara da diqqət çəkməyə çalışacağıq. Amma bugünə bu buraxılışa ayrılan vaxt burada yekunlaşdı. Sağ olun, sağlıqlı qalın.